Başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən betər. Komutağı məzədili bantik əşyalarla, bu əşyaları dəyişməzdi o dünyalarla. Divarda patent əsərlər, hər dövrə dair, Da Vinci, Michelangelo, Picasso və s. Poetik şair kitabları düzülüb rəflərə, necə ki notlar səliqə ilə düzülüb dəftərə. Bu panorama, onun kiçik galereyası, burada səslənirdi piyanoçunun hər ideyası. Otaqdakı piyaninası, nostalji xatirə, sanki səsləyir onu, yenə də şah əsər yarat həyatı. Aristokrat özü pozitiv personaj, ne motiv? Otaqdakı peyzaj, piyanın üstündə lampa, tavanda plafon, abajur, primula balaca fon, köhnə gramofon, qırağa düzülmüş vallar, stem tablolar, rəsimlər, memoriallar, Beethoven, Liszt, Çaykovski, Mozart, bizə jenetəli atarın, şokolad paylayan qızı, bu patent rəsimlər, romani mentallar, o nömrlə rəng atan, orden və medallar, melodramik həyatı, prestiji, perspektivi, maestronun musiqi haqqında intuitivi, məşhur piyanoçunun əlindən neçə not süzülür, minlərlə əsər, əlində can verib ölüb, sevimli piyaninası, klasik üslubda mevil, stol üstündə karandaş, vərəqlər, patfel, çoxdan soyulmuş qəlyan və bir qutu sigar və həyatını əks etdirən maraqlı memuar. Memuarın başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən bitər. Onun tağında sanki görünür mimikası, sanki hələ değişdirir klasik lirikası, həyatından epizodlar memuarında, ifalar və notlar repertuarında, maestronun çəkdiyi həyat mənzərəsi, göz qırpımı kimi örtülən həyat pəncərəsi, musiqi təntənəsi, psixonotlar yayılır harmoniyanın ahənginlər, bəşəriyyət ayılır qəlbləri fəth edən jest və musiqi piyaninaya olan sonsuz dərəcə sevgi, tamamlayıcı smoking, aristokrat baxışlar, hər ifanın sonunda zalı titrədən alqışlar, takkata elize 24. kapis, hər bir dinləyicin ürəyində dərin izlə, piyanoçu ölmə sənətiylə yaşayır, hər bir not bu ağırlığı daşıyır, yox cismi, ruhu do, re, mi, fa, sol, da, o sevirdi amma yox olur biz öldə, bütün həyatı sanki dövrəliyir otaqda, frelin izolda, son sözü yatağda. Memuarın başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən betər yenə də səhnələr, piyanoçu populyardır amma ona qalan bir otaq, bir də memuardır. Memuarın başlığı sevinç, sonu kədər,